Paşinyan bir neçə bəyanatında açıq şəkildə deyir ki, Azərbaycanın ərazi bütövlüyü hər zaman Ermənistan tərəfindən tanınıb. Bunu açıq deyir. Bugün Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Amma separatçılar baxın, direniş göstərir. Deyir, sona qədər biz açacağıq, vuruşacağıq, direniş göstərir. Arayın açıq, yəni neçədən açıq məktubu var yəni gün ərzində? Deməli, bizim bu yaxınlarda Moskvadan eşitdiyimiz nə idi? Maria Zaxarova səviyyəsində, Rusiya Xarici İşlər Nazirliyinin. Yəni, faktiki olaraq o separatçılara, belə deyil, dolayısı da olsa bir dəstək verdi ki, yəni burada erməni xalqının hüquq, nə bilim, vəzifələri... İki açıqlama verdi. Bir separatçını tanımadığını dedi Araya Qarutunyanı, ikinci Laçın yolu blokadadır vəziyyətindədir. Bu, bunların tanımadığı Ruben Vardanyanı da biz xatırlayırıq da. Bunlar Ruben Vardanyanı da tanımırdılar da. Deyirdilər ki, yox, bu bizim vətəndaşlıqdan çıxıb, amma sənin vətəndaşlıqdan çıxıb hələ də burada o sizin verdiyiniz konspekt əsasında fəaliyyət göstərir. Rus radiosu rolunda çıxıb. Və onun bu günləri burada Arayıqla əl-ələ verdiyi. Baxın, görün, Paşinyan var gücü ilə deyir ki, Qarabağ mənim sözümə baxmır. Yəni, açıq demək lazımdır ki, bu günləri Qarabağdakı separatçılar daha çox Moskvadan siqnal gözləyirlər. Və Qarabağ ermənilərinə mesaj verir ki, əgər nə isə olsa belə biz İravana gətirilməsi ilə bağlı müəyyən bir addım atmırıq, bunu danışmırıq. Bu günləri, yəni Moskvada keçirilən danışıqların da əsas məqsədi odur ki, sadəcə onları diqqəti yayındırmaq istəyirlər. Öz növbəti adımlarından diqqəti yayındırmaq istəyirlər. Mən də o fikirə qatılıram ki, yaxın vaxtlarda böyük bir təxribat Rusiya tərəfindən Qarabağda, sərhəddə yox, Qarabağda həyata keçirilə bilər. Adını da qoyacaqlar ki, baxın, yəni hələ biz burada ola-ola, biz hələ buradan gedməmişik deyə bu problemi, bu gərginliyi, bu faciəni Azərbaycan göya öz millətindən olan ermənilərə yaşadı. Yəni, mülklərin iştirakı ilə mi bir eskalası yaşada bilər? Orada mülkü də ola bilər, hərbi də ola bilər, istənilən. Biz Çeçenistanda bunu görmüş. Evləri partlatdılar. Rusiyada. Bəli, bəli. Rusiyanın özündə. Valqadonskıda. Yəni, 50 dənə misal gətirə bilərik. Ona görə bu günləri, yəni çalışdıqları odur ki, burada qalma müddətini uzatsınlar. Qalma müddəti də odur. Bu günlə Paşinyan görsün, deyir ki, Rusiya sülhməramlıları Qarabağda qalma müddətinin sonuncu günü o gün olacaq ki, Azərbaycanla Ermənistan razılaşır. Problem yoxdur və artıq bir rus əskəri də burada qalmayacaq. Bu, Rusiyanı qani eləyir, əlbəttə ki, qani eləmir. Necə yəni? Mən istəyirəm ki, burada uzun illər qalın və problem də uzandıqca uzansın. Gələcək nəsilə saxlamaq nə deməkdir? O deməkdir ki, bu problem qalmalıdır, mən burada arbitr rolunda oynamalıyam, mən burada o fəaliyyətimi davam etdirməliyim. Mən belə davranışdan çox narahatım. Nəyə görə? Çünki fikir verin, 2020-ci ildən sonra bunlar görünmürdülər. Sanki separatçılar da, Ermənistanın da belə aktivliyi yox idi. İndi şərt irəli sürürlər, indi, nə biləm, Samvel Babayanlar deyirlər ki, Bakı ilə danışığa getmək lazımdır. Nə biləm, hansısa, nə biləm, münasibətlər qurmaq lazımdır. Nə baş verdi? Bunlar haqqın yoluna gəldilərmi? Xeyr. Bunların başında gedən deyir ki, sona qədər Azərbaycana biz müqavimət göstərəcəyik. Deməli, Sürrəddin bəyin dediyi, mən şəxsən buradan, yəni yenə də bizim güc strukturlarımızın o imkanları var, aktiv olsunlar. Yəni, bizim bunu qabaqlamamız üçün sadəcə olaraq xüsusi xidmət orqanları mı ayıq-sayıq olmalıdır ki, məlum məsələn? Elə yox, elə yox, Şərəf xanım. Mən ən azından yenə də deyirəm ki, onların aktiv üzvlərinə qarşı müəyyən işlər həyata keçirmək lazımdır. Aha, hətta. Təxribatın qarşısını almaq üçün. Bəli, bunu buyurun. Yekunlaşdırıram. Ona görə də mən hesab edirəm, qarşıdakı dönəmdə növbəti bir sür görüşündən öncəsi yenə də çox ciddi problemlər yaşaya biləri, ciddi problemlərlə üzləşə biləri, reinteqrasiya imkan verməyəcəklər. Sonuncu prezident Şuşada, deməli, qlobal media forumda dedi ki, biz iki dəfə təklif eləmiş, üçüncü dəfə artıq biz təklif etməyəcək. Elə dedi də ölkə başçı. Dedi ki, yəni iki dəfə biz bir dəfə Xocalıda görüşdük, Bakıya dəvət elədi, gəlmədi, gəlmədilər, Gəncəyə dəvət elədi, gəlmədilər. Bunlar var gücü ilə qaçırlar, təmasdan qaçırlar. Baxın, bu günləri Paşinyan deyir ki, biz deyir, yəni onlar özləri qərar verirlər. Eyni zamanda da bunlar da qərar vermirlər. Yaxşı, bu separatçılar maliyyəni İravandan alırlar, bir də Moskvadan alırlar. Bunlar nəcə bu İravanın təkliflərini, yəni Azərbaycanla bir araya gəlib, heç bir halda bunlar bir araya gəlməyəcəklər.
Heç bir aldı. Çünki bunlara o maliyyəni verən həm Moskva, həm də İrəvan imkan verməyəcək. Çünki deyirəm ki, Qarabağ məsələsində Rusiya ilə Ermənistan unison, yəni bir nöqtəyə vururlar. Sanki elə bil ki, bir tətiydi, ikisi barmaqlarını qoyublar, ateşi eyni vaxtda açırlar. Əgər elə yəni fərz etmək olarsa. Yəni ikisi də yəni bir ateş açırlar, sadəcə ikisi tətiyi çəkir. Ona görə qarşıdakı dönəmdə mən hesab edirəm bizi hələ çox çətin, yəni danışıqlar prosesi gözləyir və 2023-cü ildə bu ünvanla getsə Ermənistan heç bir halda sülh sazişini imzalamayacaq. Çünki ona şimal qonşumuz heç bir halda o şansı tanımayacaq.